Gürcistanın paytaxtında Azərbaycan evinin təşəbbüsü və təşkilatçılığı ilə Avropa İttifaqının Tbilisi ofisinin önündə ayrı seçkiliyə və ikili standartlara son tələbi ilə aksiya təşkil olunub. Aksiyada erməni terroruna son, ekoloji terrora son və digər şüarlar səsləndirilib. Azərbaycan evinin rəhbəri Məhəbbət İmanov bildirib ki, aksiya Azərbaycan Avropa Şurası Parlament Assambleyasının qərəzli mövqeyinə və erməni yalanlarına son qoymaq məqsədi ilə təşkil olunub. Aksiyada yüzlərlə azərbaycanlı iştirak edib. Gətfor Hocalı! Gətfor Hocalı! Gətfor Hocalı! Stop Armenian terrorizm! Stop Armenian terrorizm! Stop Armenian terrorizm! Ara eko terror! Şeçirdin sen senkretist terörizmi. Suriyat kadayıcız nağme biz siya. Ara diskriminasiyaz. Ara ormak standartes. Ara eko terroriz. And to my terrorism. And to my terrorism. And to Azerbaijanophobia. And to Azerbaijanophobia. And to Islamophobia. Azerbaijan people is supporter of peace and stability. Azerbaijan people supporter of stability and Gürcistan'da yaşayan Azərbaycanlı Gürcistan Naminə Partiyasının sədri Fazil Əliyev də aksiyayla bağlı ətraflı Muğan TV-yə danışıb. Gün orta saat 2-də Tbilisi şəhəri Bakı məhəlləsində Aşbanın ofisinin qarşısında İtiraz mitingi keçirdik biz. Əsas məqsəd də Aşban Azərbaycan Azərbaycana qarşı deməli ədalətsiz mövqe tutması, Azərbaycanın səsinin Aşbada məhdudlaşdırılması, erməni separativini açıq-açığına dəstəkləməsinin əlaqəli. Şüarlar səsləndirdik. Çox möhtəşəm bir tədbir alındı. Bundan yanaşı biz alternativ qarşı tərəfdə də ermənilər deməli, Gürcistanda yaşayan ermənilər aksiya keçirdilər, amma onların aksiyası alınmadılar. Orada Azərbaycan haqqında çıxışlar elədik, deməli, mövqeyimizi bildirdik, Azərbaycanı dəstəklədiyimizi bildirdik. Göstərdik ki, Azərbaycan tək deyil, Gürcistan Azərbaycanlıları bir nəfər kimi haberi dünya Azərbaycanlarına müraciət elədi ki, Azərbaycanı dəstəkləməliyik, Azərbaycanın yanında olmalıyıq. Kostar Birliği kimi yakın günlerde Aşba çok gayri-etik, destruktif bir karar kabul edildi. Azerbaycan'a karşı demeli ayrı seçili siyaset yerinin çoktan dışı 30 yılda Azerbaycan işgal altında olmasına bakmayarak Avrupa teşkilatları ayrı seçili yaradılar. Milli ve dini ayrı seçili yaradılar ve Azerbaycan'a karşı haksız kanunlar kabul etmekte devam edirlər. Yani 30 ildir bakmayarak ki Azerbaycan'ın 500'den çok şehir ve kentleri yerden yetişen edilmiş. Yüz binlerden insanlarımız Azerbaycan'ın didercin düşmüşler. Ne kadar insanlar defne getirilmiş. Hatta demeli Xocalı faciası böyle yeterlidir ki dünyaya kalkıp Ermenistan'ın apardığı terror siyasetini pisliyordu. Ama bu edilmedi. 100 ilə yaxındır ki, 100 ilə yaxındır, 150 ilə yaxındır ki, ermənilər Qafqaza gəldiyi gündən Qafqazlarda müharibə başlamış, Qafqaz yan ocağına dönmüşdü. Bütün dünyada olan Azərbaycanlılar hamı bir nəfər kimi ayağa qalxmalı, Azərbaycanın haqq səsini yüksəltməliyik və bütün beynəlxalq təşkilatlardan, o cümlədən, Aşbadan və Avropa Birliyinə qətiyyətlə tələb etməliyik ki, ora haç yürüyüşünə son qoysunlar. Dünyada milli və dini ayrı seçkiliyə son qoysunlar, haqqın ədalətin tərəfində olsunlar. Azərbaycan da eşitsin ki, o Azərbaycan xalqı tək deyil, dünyada yaşayan 60 milyon Azərbaycanlı, 350 milyon Türk dünyası Azərbaycanın arxasındadır. Biz həmişə Azərbaycanı dəstəkləmişik və həmişə də Azərbaycanın yanında olacaq. Azərbaycan Gürcistan birliyinə eşq olsun! Eşq olsun! Eşq olsun!